Bəlkə mesaj qoymur ki, cəmaat istənir mesaj sözlərini. Mən səninlə bir çıxmamışam, biz mövümüz aşağı tərəfdə deməli yol gəlmişim. Gəl. Gün yazmışdı ki, maşınsızam, gələcəm sizlə. Hanı bəyə səs çıxmadı, yazmışdı. Salamlar, xoş gördük hər biriniz yeni bir vlogda. Uşaqları məktəbə yola salmışıq. Hamı evdə oturmuşdu, dedik gəlin çıxaq, biraz yürüyüş edək, gəzərik. Elə biz evdən çıxanı gözləyirdi, yağış yağmağa başladı. Dedik, oturaq bir yerdə, kofe içək, nə bilim, səhər körəyi yeyərik, heç olmasa. Yağışdan daldalanaq. Burada bir iki gün isti olur, sonra yenə soyuqlar, yağışlar. Belə keçir, payız kimi keçir yaz fəsli. Səhər yeməyini sizə yaxından göstərməyimin məqsədi odur ki, şokoladnitsada həftə arası, yəni birindən dördünə kimi həftənin set səhər yeməyi, günorta yeməyi, axşam yeməyi olur set şəklində. Qiyməti daha sərfəli olur, həm də yeməkləri çox dadlıdır buranın. Yəni, Rusiyada yaşayanlar üçün bildirmək istədim, ona görə yaxından çəkiliş edirəm. Bunu laf balacalaşdırdılar. Yeçiydi də, dilim kimi çıx. Hər şey bağlanır, hər şey balacalanır. Gəldim. Qəşən şeydir. Bir də Elmərə qaldı, Aytaçın da gəlmədi. Deyil, Elmərə maşın deyil, yoxsa? Ha, onu oxşadı. Təşəkkürlər. İstədik şəkil çəkmək istəyirəm. Qızlar bugün burada dünyanın problemləri həll edirlər. Siyasi qlobal problemlərimiz açıq. Nə baxın, bundan çox xoşum gəldi. Yeməkdən sonra çıxmışıq mağazin duru. Bu sarafan çox buyur cinslər modlu. Qəşək görünür. Belə bir şey istəyəm. Bu sən göstərə. Bu nə? Bu səqabaqdan alam. Bu oynara öyrənci xoşuma gəl. Mən dablar mənə düşür, xoşuma gəlir. Niyə? Belə küçük kimidir mailə cəlbələr. Heç xoşuma gəlir. Gəl bir yerdə alıb, ikinci 30 faiz olur. Mənə də buraya xoşum gəlmir, bax, elə bil ki, şalvara çay dağılıbdır. Ha, bu xoşuma gəldi, ha, o da xoşuma gəldi. Ha, bir başqa nə? Bir başqa qəyə yaraşır. Gəl, bax. Təqə cüzgüdə. Aldı. Avtobus qızları. Hanı peşkom qızları. Avtobus. Salvaş avtobusun nəsə. Başa çaqırtaş qıza nə? O hara gedir orada? Gedirlər onlar dermatologa gedəcək. Qızlar, 2 bento tort siparişim vardı. Yəni bento 1 kiloqramlıq. Biri Snickers istəmişdilər. Digərində vişne şokolad, yəni ki, kakaolu biskvit. Arasında da albalı konfisi. Və şokoladlı krem, hərçisi çox dadlı tortlardır. Onlar üçün biskvit hazırlayıram, hazırlanmasını istədim. Qısa da olsa sizin üçün paylaşım, hansı ki, həmin biskvitlə hər iki tortu yığasıyam. Bunun üçün lazımdır 6 yumurta, ağın sarısından ayırmışam. Yumurta ağına 1 çimdik duz, vanil, bir də ki, 180 qram şəkər tozunun yarısından azını əlavə edib qəşək çırpıram mikserdə. Bizə lazımdır kraxmal, qarğıdalı nişastası 20 qram. Bu da yemək qaşığı ilə 3 dolu olmayan, yəni təpələmə olmayan qaşıq eləyir. Yumurta ağarandan sonra belə bu şəkildə kraxmalı da üzərinə əlavə edib çırpmağa davam edirəm. Və kənarda yumurta sarısı, qalan şəkər tozunu
yaxşıca çırpıram. Bir neçə dəfəyə də əlavə edə bilərsiniz. Əsasən şəkər ərisin, qəşəng köpürsün. Bu da burada. Və üzərinə daha sonra 90 qram duru yağ, 120 qram süd əlavə eləyirəm. Sonra da quru ərzaqlarımız var. 180 qram un, 40 qram kakao, 10 qram qabartma tozu. Onları da görürsünüz, ələkdən keçirdəsiyəm və ümumi qarışımı əlavə eləyəsiyəm hissə-hissə, aşağıdan yuxarı qarışdıraraq ki, çökməsin. Yumurta ağlı qarışımı, yumurta sarılı qarışıma qarışdırıram. Üzərinə də quru ərzaqları əliyirəm. Ehtiyatla və sobada bu arada 175 dərəcə, 170 dərəcə qoymuşam qızmağa. 40-45 dəqiqə ərzində bişib hazır olasıdır. Bu da bizim biskvitin hazırlanması. Mən bu reseptlə bu xəmiri 2 ayrı 15 santimetrlik qabda bişirdim bento tort üçün və böyük 1 kiloqramlıq götürmüşəm. Ona görə belə 2 santimetr hündürlükdə 2 biskvit ayırmışam. 2 qat olasıdır hər tortumuz. 1 kiloqram olsun, kətisi düz olsun deyə şokoladlı krem çiz hazırlamışam. Və arasına vişnəli konfi yerləşdirirəm. Birinci tortu bu şəkildə yığıram. Snickers tortunun hazırlanmasından da bir neçə hissəni sizlə paylaşasıyam. Deməli, bu tortu mənə təcili sifariş ediblər. Yəni, axşam saatlarında sifariş gəlib ki, 2-3 saat ərzində bento tort lazımdır. Mən də əsasən həmisini təzə hazırlayıram biskvitləri. Ona görə də belə təcili hazırladım. Kremi də görürsünüz, biraz durudur. Yəni, stabil deyil, çünki şokoladlı kremləri əsasən azı 4 saat, 5 saat soyuducuda saxlamaq lazımdır ki, qanaş şəklində onu çırpanda qatılaşsın, qəşək möhkəm vəziyyətə çatsın. Amma mənim üçün belə tələsik olanda, yəni bu belə də qəbul olunandır, nəhayətində eyni dad, eyni ləzzət. Həm də bu bento tortdur, onun o qədər stabilliyi vacib deyil. Bento tortlar əsasən porsiyonluq kiçik 1-2 nəfər, 3 nəfərlik tortlardır. Hansı ki, belə çöldə, bayırda, parkda, yəni bir məclis seçilməyənlər belə tortları sifariş verirlər. Elə sadəcə qeyd eləmək üçün, dadmaq üçün tortdan. Ona görə də, yəni buna o qədər də bu tortun belə aşmaq ehtimalı, axmaq ehtimalı olmur. Tez başa gələn kiçik tortlar sayılır. Mən də belə arasını konfi ilə yığdım. Ümumiyyətlə, bu albalı zənn eləyirəm ki, şokoladlı kremə ən çox yaraşan daddır. Çünki biri şirin, digəri turş məzə bir-birini tamamlayırlar. Və ikinci Snickers tortunun hazırlanmasından da sizə bir resept paylaşım. Yəni, həm bayaqçı biskvitlə arasına bir qat mus eləyirəm Snickers tortlarında. Həmin musun hazırlanmasını sizlə paylaşmaq istəyirəm. Çünki çox vloglarda soruşmuşsunuz. Paylaşa bilməmişəm, amma bu dəfə video çəkdim. Deməli, həmin o şokoladlı mus qatı üçün 5 qram jelatin götürmüşəm. 30 ml su üzərinə əlavə eləyirib qoyuram ki, bu jelatin burada qəşəng şişsin. Su soyuq olsun, möhkəm soyuq su əlavə eləyin. Qoyum jelatini bir kənara. Jelatin 220 bulum gücündədir, yəni ki, gücü üzərində yazılmalıdır. Əgər sizdə 220-dən aşağıdırsa, 180-dirsə, 200-dirsə, jelatinin qramını hökmən artırmalısınız, yoxsa bərkməyəsdir muz qatınız. Və 2 yumurtanın sarısının üzərinə 50 qram şəkər tuzu, 80 qram da süt əlavə edib qəşək qarışdırıram, qoyuram qazının üzərinə. Bir az belə qaynayıb pişəndə, qatılaşmaq istəyəndə, belə sukşonka kimi bir az götürürəm qazdan. 100 qram şokolad, plitka şokolad əlavə eləyib, qəşəng çırpıram, qarışdırıram əlimdə tirlə, çırpan tel vasitəsilə. Və həmin bu qaynar qarışımın üzərinə isti-isti həmin o jelatinli su qarışımını əlavə eləyib yenidən qarışdırıram. Baxın, əgər şokoladlı qarışım artıq soyuyubsa, jelatini bir qədər ya su hamamında, ya mikrodalğalı sobada isidib, qaynatmaq olmaz, isidib həmin bu sütlü qarışımı əlavə eləmək lazımdır.
Və kənarda 200 qram qaymağı çırpıram qəşəng. 33% qaymaq istifadə eləmişəm, təbii qaymağı. Onda bu qarışımı əlavə edib qarışdırıram. Məndə 12 sm-lik silikon qablar var mus üçün. Onlardan istifadə edirəm, onların içərisinə yerləşdirib. Otaq temperaturunda soyuyandan, bərkəyəndən sonra qoyuram buzluğa ki, donsun, möhkəm olsun, tortu yığmaq daha asan olsun, qəşəng olsun. Bu reseptlə 2 dənə torta bəs eləyir, ya da bir böyük tortanın 2 qatını mus eləmək istəyirsinizsə və ya 2 balaca torta bəs olur. Bu resept 2 qabda qoyuram donmağa. Bu da bizim mus resepti. Məlumat bölməsində reseptləri də qeyd eləyəsəm. Yəni bu musla mən bir çox tortlarda, şirniyyatlarda, eskimo pirojnalarında istifadə elədiyim reseptdir. Burada tünd şokolad, südlü şokolad və yaxud ağ şokolad istifadə eləyə bilərsiniz. Amma ağ şokolad istifadə etsəniz, jelatini 1-2 qram daha artıq götürməlisiniz. Çünki ağ şokolad daha yumuşaq olur kakao yağına görə. Bu mus resepti hazırladığım reseptlərin içərisində ən dadlısı da mənə görə şokolad tadında olan təbii ki. Yəni qeyd edib hazırlayın maraqlı olanlar. Musumuz getdi dondurucuya. Və karamel hazırladım. Karamel hazırlanmasını bir dəfə paylaşmışam. Linkini yerləşdirərəm baxmaq istəyənlər üçün. Karamelin reseptini. Bu da Snickers tortumuz üçün lazımdır. Bunun üçün də şəkər tozu 33% qaymaq, bir də təbii çərə yağından istifadə olunur. Bugün reseptlər günü olsun. Paylaşdığım hər bir şey sizə maraqlı gəlir. Reseptini istəyirsiniz. Əsasda kremlərin. Həm Snickers tortunda istifadə elədiyim krem də krem kiz idi. Yəni ki, tvarojnı krem, kəsmişli pendir, şəkər pudrası, 33% qaymaqdan istifadə edirəm. Və sukşonka zövqü görə əlavə edə bilərsiniz. Şəkər pudrasından yarı-yarıya və yaxud bir-birini əvəzləyə bilər. Bir də hökmən vanil əlavə edin ki, kreminiz daha dadlı ətirli alınsın. Vanilin yəni vanil ekstraktı və yaxud vanilin özünü istifadə edə bilərsiniz. Kremi də belə çırpıram qəşəng mikserlə. Gedək Snickers tortumuzun yığılmasına. Bu da az öncə reseptini paylaşdığım həmin o şifonlu, yəni şifon şokoladlı biskvitlərdir. Hansı ki, ikisindən vişniya tortu yığdım, albalalı şokoladlı tort. İkisindən də Snickers tortu yığıram, iki hissəsindən də. Snickers tortu digər tortlara baxanda çox ağır tortdur. Çünki burada həm karamel, həm ləpənin kəkisi, karamel ağır olur, mus qatı. Yəni bunu 1 kg eləməyə çalışsam da 1 kg-dan çox çıxdı təbii ki. Belə üzərinə də ləpə səpirəm. Zövqə görə bu ya qoz ləpəsi ya da yer fındığı ola bilər. Yəni araxis. Sütlə isladıram və yaxud sukşonka ilə su qarışımı. İstənilən birini seçə bilərsiniz. Şərbət də istifadə eləmək olar, təbii ki, yəni şirin su qaynanmış. Təzdən kremləyirəm. Bir də yarım saat dinlənəndən sonra üzərini düzləşdirəsəyəm. Eyni qaydada yenə krem çizdən istifadə edə bilərsiniz. Yağlı krem çiz və yaxud qaymaqlı, yəni bulaşıcı tort olduğu üçün hər ikisi gedir bu tortun yığılmasına.
Bunu da sifariş eləyən bir xanım Azərbaycanlıdır. Ad günü üçün, doğum günü üçün yoldaşının sifariş eləyib. Həm də körpəsi dünyaya gələsdir. Əvvəl istəyirdi ki, yanan tot zakaz eləsin. Hazır ki, yanır. İçərisindən sürpriz şəklində çıxır sözlər. Amma mən onu məsləhət görmədim. Çünki o həmin xanım çiçik tort istəyir. Çiçik tortları da yanan tort eləyirsənsə, tortun üst qatından tamamilə yanıq iyi gəlir, yəni bütün kremi sıvıyıb atmalısan. Belə, Snyom Rajdeni Lyubimi, əvvəl belə yazdım, Tız Korostaniş Papı. Sonra bu xanım istedi ki, bəs bunun üzərinin yazısı, rəngi sarı istəmir, qara istəyir. Bir də çox yazı oldu üzərində, ona görə silib qısa konkret, Snyom Rajdeni Lyubimi belə yazdım, tortu təhvil verdim, inşallah ki, bəyənərlər. Mən də uşaqlarıma alış-veriş etməli idim. Çoxdan da pal-paltar lazım idi. Çıxmışıq ticarət mərkəzinə. Bəsdir, büşdüş. Bir az da buradan sizə vlog paylaşım. Biz de kanaka oynamıştık biliyorsunuz. Ama o da bizden gitmiştik. Orada burada iyiydi. Niye? Niçin bu şarkı istiyorsun? Niye? O ne kadar bu araba, bu araba, balıcalı araba. Bahçeden götürmüş o zaman bana. Bak bak. Ayıp değil, ayıp, ayıp. Selamlar. Biz kendi magazindayız. Magaziniz var sevdiğim. Bugün bizde kanikul. Oldu kanikullar. İyi. Kanды же вышли. Удали бы магазин. Да, ну что? Удали бы инди бура. Интересно ее. Она, мен чачина. Ну и что? Подумаешь, мен чачина. Мама сама сыра. Они кише куртолады. Вон, бахым. Ne kadar şey var da. Kesin de. Hangisi? Kofteçka kadar. Yine baba mı beli ştani? Ştani da kaşar. Sağ yarı yastı. Bence. Ne de? Wow. Kostüm. Wow. Bu da çok güzel. Ne istiyor? Ne? Oh. Kolları aşağıdan böyle bağlandırıyor. Uzaktan çay. Şalvarın yap da yukasını. Yukasını? Hangi tapası yok bu nasıl yukka? Böyle şey yok. Bağ mı karotki var? Oy, bağ kocanın şey karotki var. Olak karotki da. Yoksa bu, bu bağ? Bu bağ? Şey. Bağ kocanın şey bu. Bu da böyle sürekli istiyorum dostum. Sürekli? Şu hastırma da sen telefonun bak hala. No. Burada. Böyle. Ben var, ben orada. Mama bak o güzel. Ne güzel. Mani o güzel. Ya mama kuda mı idom? Daha şu da koyu. Bu bizə nə oxşayır? O vaxtda uşaq paltarlar var idi, çağalar alırdılar, rozuvayı, bir də qalıboyu oğlanlara, qızlara da yadırsa gəlir, toxunma, beləcə kostümlar olurdu, jaketi, finkası, çağalara pay gətirirdilər həmişə. Nə tə, onu oxşadı. Quzum, bunlar qəşəkdə əməliyyatla bizə indi besinə yazda giyinməyə paltar lazımdır, ayaqqab lazımdır. Qoyub sapaq bir şey. Qəşəkdir, bax. Bunu istəyirəm. Mənə qəşəkdir.
Nasıl oldu bu sayı? Ha, çıktı bu. Balaca razmirlet. Ama bu sarı? Bak çocuk o ayakkabılar kıymetine. Мы вот тут гуляем. Бизнес в магазине Мэг. Ну, бизнес, да. Джулер, давай. А почему нет такой для детей? Для детей. Для детей. Гениально. Вот такая еще. Это какая-то юбка. И знаешь, скалф такой. Мама, это мама, это такая мама, штука. Вот это... Кофта сюда, да. Да, кофточка. Мама, смотри, вот эта штука, вот эта, это как будто галстук какой-то. Это либо вот такая штука, ремень, да, мама? Либо это ремень какой-то, либо я не знаю. И мама хочет короткую юбку. Мы зашли в миллиард магазинов. Чохлый магазин Джетуфис. Инди да, Мэг Тайс, Мэг. И чё магазин ты? Ва. Вот. İndi de biz öbürsü magazine girdik. Burada ana bakır, özür şeyler. Özür şeyler bakın. Ay yaxşı. Biz her şeyler. Nasıl şer var? Bana bu şarik sakızlardan el çekmedi. Önce hem cihin şeydi. Hiç sevmediyim. Ne ararsan? Konfet ararsan? Hı hı, bu var konfet. Bir tez olun da, akşam oldu. Burada, Gumra. Paparacı bey. Что, не работает? Там монетки нету. Нет, все равно нет, надо... А, нет, походу не работает. Тогда десятку. Вот это, смотри. Тоже закрыто. Штемель, ба, очклар на проблесу. А вот это? Да я тебе одну набор. Хочешь такой? Да, не очень вкусный. А, молодец, 10 рубля, 5 тен, конфет. Халал, да? Чалин. Uşaqlar aldım, ayaqqabı, şalvar və s. və elə axır. İndi də özümə baxıram, amma xoşum gəldi bu koftadan. Qoluna bax. Mahitadayam, mahitada. Bu geçəkdir. Hə, orancı aynımda istəmirəm, qara geçək. Donlarda var belə. Həmişə deyirəm ki, bulanmalar xoşuma gəlir, magazin, paltarlar. Nələr var, nələr. Özümə almıram, əşkələn dəfə gələndə baxaram. Uşaqlarsız. Başım şişdi da, inansız. Elə yorulmuşam, elə yorulmuşam. Bura getdik. Bəcək bu, deyək, sıradık magazinlə də girək bilə. 3 ilə. 5 ilə şey alım, sıxışan kamzatıqda artı. Cətdur. Hı, eşəsim qədər.
Akşam orada pişirdin. He. Ne? Dolma var akşama. Ne varım? Mama, ты не приготовила. Ты ее поставила. Конша, пишите дома. Нет. Я поставила на холодильник. Только не стало. Приготовила два дня назад. Ну. И так уезда, надо хлор. А, много. Мама, угощай дыба. Зеленый, да как раз. Чок обартылды, раньше. Каша да кырмызы, сары. О май гад. Не подходит, угощай да, мама. Да, угощай. Раньше біраз чок шейді. Обартылы болмыш. Hmm. Ben o vaxtı böyle yupkalar giyinirdim. Sonra da giymedim. Olur mu abi böyle yupka? Hmm. Kaç ya bıglızı? Sen boyda da öyle yupka. Güzel. Bir de o koftada bakımı kollar hoşuma geldi. Bir de sıslıyor, sıslıyor. Cazır dalınca. Hmm. Hmm, adı çöy nətdi, amma qolları işləmədi. İndi bu ilim oda da belə bir sirli koftalar. Geçək də, İlyas. İlyas, nətədə kofta? Normal. Hansı koftan deyirəm? Geçək də, ağı da var bə. Xoşa gəlir. Ah, İlyas. İlyas, davay primer. Bir de böyle bir şey var be. Нет, мама. Niye? Bu harasıdır mesela donu. Обезьяна, bu sıkı. Ne yapıştınız da? Hoşum geldi, böyle gayri alif altı var. De. Необычный, да? Ты что? Я здесь столько необычных вещей сейчас стоит, на 1000 рублей. Да. Необычно, необычно. Бах, 3500. 3500. Вот это да. Maraqlı dondu. Ha, bu magazin ne çok hoşum gelirse, hiç yerde olmayan şeyler olur. Düzdü yaşıl kız, bu il her acetsen bu rehte cırt çıxır qabağımın paltarlar. Bu il yaşıl dəbdəli deysen, limon yaşılı. Layma. Geçek tıkandı. Atlaslı da, mən o üşüyürəm atlaslı da, geçek tıkan. Ceda. Dəyərli izləyənlərim, bizdə günlər beləcədir. Havanı, günəşi görən kimi çıxırıq meşəyə gəzməyə. Təmiz havada uşaqlarla yürüyüş eləyirik. Meşəmizdə dələlər, çiçəklər, belə yaşıllıqdır yavaş-yavaş. Son günlərdə qar yağdı Moskvaya, hələ bugün də çox soyuqdur. Ümid edirik ki, yenə isti günlər gözləyir qabaqda. Vlogları deyirlər, niyə geç paylaşırsan, inanın, bu montaj məsələsindən daha çox yoruluram. Adi 1-2 dəqiqəlik videoda bilsəniz nə qədər əmək var, onu çəkmək üçün nə qədər az vaxt lazımdır, amma onu düzəldib, düzə quraşdırmaq üçün azı belə yarım saat, 1 saat vaxt gedir, qaldı ki, belə böyük vloglar. Bacardığım qədər sizlə vloglar paylaşasıyam, çünki mən YouTube-da sevirəm, sizi də çox sevirəm, siz də sağ olun ki, izləyirsiniz. Neçə gözəl günlərdə, anlarda, vloglarda görüşmək ümidi ilə videolara like işarəsi basmağı unutmayın. Kanala abunə olun ki, həmişə bizlə qalın. Hələlik!